hüceyrə siqnalı ilə bağlı əvvəlki videolarda danışmışdıq ki, gəlin burada bir hüceyrə götürək və deyək ki, bunun müəyyən reseptoru var. Bu hüceyrə membranında olmaq məcburiyyətində deyil. Ancaq xəlləlik bura qoyacağam. Bu müəyyən liqanda birləşə bilər. Liqand isə reseptora birləşir və adətən bu liqand bu reseptora məxsus olur. Reseptor da liqanda. Bu da bütün bir hadisələr silsiləsinə səbəb ola bilər. Məqsəsü olaraq bunlar birləşəndə izin veririn birbaşa də liqandı reseptora birləşmiş çəkim. Hüceyrəyə nə isə etməli olduğunu deyən bir siqnalımız olur. Bu müəyyən genləri hərəkətə keçirə bilər, hüceyrənin metabolizmasını müəyyən şəkildə dəyişə bilər. Və bu siqnal hansı ki reseptordan hüceyrəyə gedir və hüceyrəni nə isə etməyə məcbur edir, buna siqnal transduksiyası deyirik. Buna siqnal transduksiyası deyirik. Siqnal transduksiyası Əvəllərki videoda bunu biraz pis çəkmişəm. Siz deyə bilərsiniz, bəs yaxşı, siqnal hüceyrənin içinə necə gedir? Hüceyrənin içindən necə keçir? Necə onu nəsetməyə məcbur edir? Bu videoda sizə bütün detalları verməsəm də, transduksiyanın necə baş verdiyinə dair anlayışı verəcəm. Ümidvaram ki, bu həmçinin siz, bioloji sistemlərin, siz, mən və bizim hər bir hüceyrəmizlə daxil olmaqla necə mürəkkəb olduğunu anlayışını da verəcəm. Verilikdə burada gördüyünüz yol, görə bilərsiniz ki, burada bir dəstə başqa yollar var. Onlar bir yerdə işləyir. Fermentlər və özulları isə üst-üstə düşürlər. Bu diaqramın da göstərdiyi kimi klassik MAPK na zəğridir. Soruşsanız ki, MAPK nə mənaa gəlir? Buna tez-tez sadəcə olaraq MAPK ya da MAP kinase də deyirlər. Bu mitogen, M mitogen deməkdir. Mitogen aktivləşdirilmiş protein kinazları deməkdir. Deyə bilərsiniz ki, bəs mitogen nədir? Deməli, mitogen hüceyrəni mitoz bölünməsinə səbəb olan, mitoza getməsinə və özünü çoxalmasına səbəb olan şeyə deyilir. Bəs mitogen aktivləşdirilmiş nə deməkdir? Yəni bu yol mitogen tərəfindən aktivləşdiriləcək. Mitogen aktivləşdirilmiş zülal kinazı. Deməli, zülal kinazı, kinaz bunu dəfələrlə görmüşük. Onlar çox-çox bir çox bioloji mexanizmlə daxildirlər. Bu ümumi termin daha yüksək enerjili fosfatı Ya da xüsusi ilə deməliyəm ki, yüksək enerji rabitəsi ya da ATP-nin ya da GTP-nin hissəsi olan fosfatu götürən və onları fərqli molekullara ötürən və onları ötürdükcə də müəyyən mexanizmanı təzələştirmək üçün enerjini artıra bilən fermentlərə deyilir. İndi dediyim kimi bunun çox da detallarına girməyəcəm. Əslində olduqca mürəkkəbdir, kiçik bir hissəsindən danışacağam. Biz əslində müasir bioloji tədqiqatda olduqca əhəmiyyət kəsb edən bir neçə zülal və bir neçə fermentdən danışacağıq. Pirelixdə mövcud olan ilə düz buradakı molekulla başlayacağam. Bu liqandır. Bu liqandır. Bu bioloji sistemin müəyyən hissəsindən başqa bir hüceyrəyə buraxılır. Və bu EGF, bu epidermal böyümə faktoru deməkdir. 1986-cı ildə Tibb üzrə Nobel mükafatı EGF-nin epidermal böyümə faktorunun kəşfinə görə verilmişdir. Bu liqand olacaq və vacib olan odur ki Bu bir reseptora birləşəndə ya da bağlananda bir siqnalın transduksiya olmasına səbəb olur. Hüceyrəyin içinə gedən transduksiyamız olur. Və təxmin edə biləcəyiniz kimi bu bu membran reseptora birləşəcək. Beləliklə EGFR epidermal böyümə faktoru reseptoru deməkdir. EGF reseptor. Bu bu zülal kompleksinin hissəsidir və bu birləşəndə buradakı rası aktiv etməyə kömək edir. Rəstdə həmçinin bu adların hamısı, hamısının arxasında zülollarla əlaqəli maraqlı bir tarixçə var. Bu siçovul sarkoması deməkdir. Bu sarkomalar bədənin müəyyən toxumalarında olan xərçənlərdir. Bu birinci dəfə müəyyən xərçəng hüceyrələrində kəşf edilmişdi. Müəyyən sarkomalar olan siçovullarda gördülər ki, rəssulalını istehsal edən genlərdə mutasiyalar var. Bu mutasiyalara görə fermentlərin əlaqəli olduğu rəsulalı aktivləşmiş vəziyyətdə idi. Və onlar aktivləşmiş vəziyyətdə olduğuna görə mexanizm həddən artıq aktiv olmuşdu və dayanıma siqnallarının heç biri həyata keçmirdi. Yəni siz burada bir mexanizm fikirləşə bilərsiniz. Bu hüceyrə bölünməsi ilə bağlıdır. Əgər bu mexanizm işə düşərsə, bu tədricən DNT-yə çatacaq. DNT-nin müəyyən hissələrinə Əsasən də dNT-nin listələrinə hansılar ki, dNT replikasiyasına, hüceyrə bölünməsinə, mitoza daxildir. Onlar da dəyə olacaqlar. Xərçəngdə məhz bu zaman baş verir. Yəni bu yol əslində xərçəngdə çox önəmli bir yoldur. Bunu düz burada görürsünüz. Siz əslində MAPK kinazı görürsünüz. Ancaq ilkin olaraq ERK adlanırdı. Hansı ki, hüceyrə xarici siqnal nizamlanması kinazı deməkdir. Lakin bu xərçəng tədqiqatçıları üçün həddən artıq vacib bir yoldur və onlar aktiv olaraq bu tip yolları nizamlayıb azaldacaq müxtəlif dərmanlar, müxtəlif molekullar axtarlarlar. Bütün videonun məğzi, yenə deyirəm, MAPK kinaz yolu ilə bağlı detallara girmək deyildi. Sizə mürəkkəb transduksiyanın necə olduğu ilə bağlı anlayış vermək idi. Burada da siqnal mərhələlərimiz var, hansı ki, həqiqətən də bu fosfat qruplarının GTP-dən rasa ötürilməsidir və bu DNT-yə çatana qədər aşağı doğru axın etməyə davam edir yəni aktivləşmə mexanizmlərinə başladırıq. Hardadakı DNA replikasiyaya başlayacaq və hüceyrə özü də çoxalmağa və bölünməyə başlayacaq. Bu praktik olaraq bədənimizdəki hər bir hüceyrədə baş verməlidir. Amma burada elə faktorlar vardır ki, hüceyrəni dəli kimi böyməkdən saxlayır. Amma əgər nədəsə belə bir mutasiyamız varsa, məsələn, rasullanı kodlayan ras genindəki kimi, hüceyrə axırda xərçən hüceyrəsinə çevrilir. Beləcə mən ümid edirəm ki bu video sizə transduksiyanın necə baş verdiyinə dair anlayış verdi.